Bura yağış yağanda su dolur. Uşaqlar məktəbə gedə bilmir. Hamı sapoqla gəzir burada. Da gəlir bura. Burada inan ki evə qonaq gələ bilmir da. İydən, qoxudan biz də yanamırıq. Gələn qonaqlar deyir ki, burada sən nə qalsan? Ondan sonra buranı sat çıx keçkinə. Sumqayıt şəhər Yaşıldərə yaşayış massivinin sakinləri Acıdərə kanalının boruya alınmamasından şikayətlənirlər. Onlar ifonətdən ərazidə yaşaya bilmədiklərini söyləyirlər. 2004-cü ildə burada yaşayırıq bir Yaşıldərədə. Bu kanal, acı su kanalı deyirlər, nədir, elə bir şey. Bundan ötürü hər yerə də müraciət eləmişik. İcra hakimiyyətinə, bələdiyyəyə, qışda bu məhliyə girmək olmur. Mümkün deyil. Yəni, sapoq geyməsən, vağzaldan bəri keçənməzsən. Kimə də müraciət edirik, gəlirlər, baxırlar, çıxıb gedirlər. Uşaqlar məktəbə geyinəndə sapoqla gedirlər, məktəbdə tələb eləyir ki, ayaqqabı geyin gəl. Uşaq burada necə gəlsin, çıxsın ora. Yayda iydən, qoxudan, ağza qanaddan, bütün samstansiya, yəni bir maraqlanan yoxdur, bir dezinfeksiya eləyən yoxdur. 2006-dan köçmüşəm bura, 2006-dan da belə su, zibil, iyi, qoxu adam burada düzə bilmir. Çox yerə müraciət edilmişək, gəlib baxıb gedirlər. Biz də indi şikayət elədiyimiz yerləri eləmişik. İndi xahiş eləyirik, bir əncəm kəsinlər, düzəsinlər, bu uşaqlar yazıqda, körpədir hamısı. Ciyarları indidən xəstəlik tapandan sonra nə olacaq? Uşaqlar çıxır oynamağa, düşürlər kanınıza, belə deyən qaça-qaça düşdü oraya, bilirsə düşdü oraya. Acıdərə kanalının şəhərin mərkəzindən keçən hissəsində artıq işlər yekunlaşıb. Kanalın qapalı sistemə salınması üçün beton kanalizasiya sistemi inşa edilib. Bu istiqamətdə işlərin davam etdirilməsi, yəni açıq olan hissələrdə də boruya salınma işlərinin davam etdirilməsi nəzərdə tutulub. Hamısına bir şey eləmişəm, müraciət edirəm.